Kadın 27 dəqiqə öldü və ayılandan sonra nə baş verdiyi haqqında danışdı. Bir qaz ölkə aza istinadən bildirir ki, Arizona sakini Tina Hines qəfil ürək tutması keçirib. Sonra 4 dəfə yenidən həyata qaytarılıb. Bu barədə Instagramda qardaşı oğlu yazıb. Həkimlər gələnə qədər Tina'nın əri onu bir neçə dəfə həyata qaytarmağa çalışıb. Xəstəxanaya apararkən yolda həkimlər xəstəni xilas etməyə çalışıblar. Tina'nın Instagramda yazdığı kimi, ümumilikdə 27 dəqiqə klinik ölüm vəziyyətində olub. Oyandıqdan dərhal sonra Amerikalı qələm ilə bir kağız götürüb və yazıb. O həqiqətən var. Qohumları Tina'dan nəyin olduğunu izah etməsini istədikdə, Tina'nın gözləri yaşararaq göyə işarə edib. Tina'nın sözlərinə görə, klinik ölüm zamanı parlaq sarı parlayan qapıların yanında dayanan bir varlıq görüb.